Mən həmişə Azərbaycan xalqının dəstəyini hiss edirəm. Bu dəstək mənə güc verir. 30 ilin əziyyəti, 30 ilin ümidsizliyi, 30 ilin əzabları xalqımızı sındırmadı. İradəmizə heç bir mənfi təsir göstərmədi. Əksinə, biz daha da pütövləşdik, daha da mətinləşdik, daha da gücləndik. Dedik ki, yetər artıq, bu işğala biz dözməyəcək. Dedik, heç bir qüvvə bizi dayandıra bilməz. Heç bir qüvvə Azərbaycan xalqının iradəsi qarşısında duruş gətirə bilməz. Bu qələbənin birinci qəhrəmanı Azərbaycan əskəridir, Azərbaycan zabitidir. Biz güclü ordu yaratmış, peşəkar ordu yaratmış. Müharibədə bütün nəsillərin nümayəndələri iştirak edir, qəhrəmanlıq göstərir. Amma hər kəs bilməlidir, əsas missiyanı mənim dövrümdə yetişən gənclər yerinə yetiriblər. Müzəffər ordunun Ali Başkomandanı kimi dayanmışam qədim Azərbaycan torpağında. Bizim yumruğumuz bizim birliyimizdir. Xalqımızın birliyi. Nəyi demişiksə, onu da eləmişik. Nə vaxt, nəyi, necə etmək lazımdır, biz bilirik deyəndə, bəs bunu nəzərdə tuturdum. Mən qürur hissi ilə Azərbaycan bayrağını bugün qaldırmışam və doğma xalqıma bir daha demək istəyirəm, biz bu qələbəyə layiqik. Bu qələbə Azərbaycan xalqının əldə etdiyi qələbələr arasında ən parlaq qələbədir. Biz bugün xalqımızın və dövlətimizin yeni tarixini yazır, şanlı tarixini yazır. Biz müstəqil ölkəyik, biz böyük xalqız, ancaq böyük xalq bu qədər nəticələr əldə edə bilər. Xalqa xidmət etmək mənim borcumdur və bundan sonra da əsas borcum olaraq qalacaqdır.